Bunlardan en mühimi kadim mimarlık abideleridir. Tebriz'deki Erk Kalesi. Göylere ucalan bu mağrur kale, halkımızın azatlık ve istiklaliyet uğrunda mübarizesinin bir remzidir. Üç gün bez məbədi. Təxminən 1000 il bundan qabaq, bura ateşperestlerin məbədgahı idi. Lakin Azerbaycan'da daha qədim abideler var. Azerbaycanlılar dünyanın en qədim kallarından biridir. Qədim Urmu şəhərində məşhur saatlı meçid. Öz gözəlliyini itirməmişdir. Onu bəzəyən naxışlar yüksək sənət nümunəsidir. Təəssüf ki, biz bu naxışların əlvan boyalarını görə bilmirik. Onlar hələ də solmamışdır. Bu abidəni tikən ustanın adı Kərbəlayı Necaddır. Durmuda başqa bir gözəl abidə də vardır, Cümə Məcid. Məcidin mehrabındakı ziynət insanı heyran edir. Onun butalı naxışları son dərəcə incə və zərifdir. Bunlar belə böyük bir ustalıqla işlenmiştir. Bu güzel sənət əsərinin müəllifi Təbrizli nəqqaş Şərəf Şahidir. Qədim Ərdəbil şəhəri. Məşhur Şeyh Səfi məqbərəsi. Bu məqbərənin gümbəzi üstündə Şah İsmail Xətayinin qılıncıları sancılmışdır. Onlar Xətayinin qazandığı qələbələrin rəmzidir. O, İran və Azərbaycan feodallarını birləşdirdi, Səfəvilər dövlətini qurdu, Türkiyə ilə müharibələr apardı, 15 yaşındaykən Azərbaycanın və İranın şahı oldu. Onun dövründə bir çox mühüm fərmanlar birinci dəfə Azərbaycan dilində yazıldı. Şah İsmail Xətayi yalnız məşhur sərkərdə və dövlət xadimi deyil, eyni zamanda Azərbaycan elinin görkəmli bir şairi və öz dövrünün ən məşhur söz ustalarından biri olmuşdur. Qədim kitablara ziynət verən nəqqaşın gözəl sənətinə nəzər yetirin və qiymət verin. Şairlərin yaradıcılığı xalça ustalarına da ilham verirdi. Onlar daxtanların məzmununa müvafiq yeni boyalar, bəzəklər və şəbəkələr yaratmışlar. Azərbaycan şairi Nizaminin Xosro və Şirin dastanından bir şəkil. Firdosinin Şəhnaməsindən bir şəkil. Bu böyük sənət əsərlərini yaradan Azərbaycan xalqı yeri gəldikdə onları müdafiə etməyi də bacarırdı. Azərbaycan xalqı öz dilini, mədəniyyətini, ölkəsini həmişə göz bəbək kimi qorumuşdur. Əgər tarix, xalqın mübarizəsi və onun qəhrəmanları haqqında bu qədim divarlara həqiqəti yazmaq istəsəydi, o zaman biz bu sözləri oxuyardıq. Beşinci il Rus inqilabı İrandakı hadisələrə təkan verdi. İranda inqilabi hərəkatın rəhbəri, xalq qəhrəmanı Səttarxan, onun silahdaşı Bağırxan, daha sonra Şeyx Məmməd Xiyabanı xalqın azadlıq və demokratiya uğrunda apardığı mübarizəyə başçılıq etdi. Mücahid və fədailər qalib gəldilər. Gördüyünüz bu səngərlər, Səttarxan mücahidlərinin Təbriz küçələrində tikdikləri səngərlərdən biridir. Xaricdən kömək alan irticaya qarşı 6 il mübarizə etdi. İrtica bu müqaviməti sındırdı. Lakin xalq məqlub olmadı. Səttarxan bayrağı o gündən milli azadlıq və istiqlaliyyət uğrunda vuruşanların əlində yerə düşmədi. Alman faşizmi ilə qanlı vuruşmalar şiddətləndiyi günlərdə
bütün dünyada ezilen milletler arasında azatlık harekatı güçlendiği bir zamanda bu bayrak yeniden yükseldi. İran-Azerbaycan'ı kavga yakışı bilirdi ki, azatlık elde etme için yegane yol, amansız mübarize ve silahlı isyan yoludur. Odur ki bütün kentlerde fedai desteleri teşkil olundu. 1945. yılın Ağustos'unda ülkenin her tarafında miting ve nümayişler başlandı. Demokrat Fırkası'nın görkemli kadimlerinden biri, Ateşin Natik, Azad Vatan, yorulmadan kentli yığıncalarında danışırdı. Halk harekatına Demokrat Fırkası rehberliği edildi. Demokrat Fırkası'na pişeleri başçılığı edildi. Demokrat Fırkası, 1945. yıl sentyabr ayının 2'sinde bir beyanname neşrederek bütün halkı azatlık ve milli iktidariyet uğrunda mübarizeye davet etti. Fedailer mübarizeye başladı. Elimizde vuruşmalar zamanı çekilmiş kino senedleri yoktur. Lakin bu vuruşmalarda iştirak eden ve öz halkı için galebe kazanan insanlar bunlardır. Halk kahramanları unutulmaz insanlar. Mehmet Agahi, İran ordusu zabiti, teyyaretçi, onun simasını yadınızda saklayın. O mübarizenin ilk günlerinde Tehran'dan uçup Tebriz'e geldi ve fedailere koşuldu. Kocaman fedailer gençlerle yanaşı durdular. Settarhan'ın silahdaşı Gulam Ali de onlarladır. Şimdi burada hərbi təlim keçirilir. Ordu hazırlaşır. Bunlar dünene kadar hüquqsuz yaşayan, əzilən, Ərdəbil, Sərab, Urmiya kentleridir. Onlar hərbi qaydaları hələ yaxşı mənimsəməmişlər. Bir çoxları hətta tüfəng tutmağı da yaxşı bilmirlər. Lakin tüfəng tutmağı bilmeyen bu qəhrəmanlar, əskərlik vəzifələrini namus və şərəflə yerinə yetirdilər. Burada da hərbi təlim gedir. Bura adı dillərə düşmüş Qulam Yahyanın qərargahıdır. Qulam Yahya, onun adı çəkiləndə düşmənin canına vəlvələ düşür. Qulam Yahya kimi bir çox yiğitlərin rəhbərliyi altında vuruşan fədailər hər yerdə qalib gəldilər. Ərdəbil ətrafında, Sərabda, Miyana tərəfdə, vuruşan fədailər müharibə sənətini hələ bilmirdilər. Atlılar piyadalara qarışır, piyadalar atlılara. Lakin onlar böyük qəzəb və şövq ilə düşmənə hücum edirdilər. Hər yerdə olduğu kimi, Tebriz ətrafında da belə qızdım vuruşlar gedir. 3-cü il dekabrın 13-də, akşam saat 8:30 dəqiqədə Tehran hükümetinin Tebriz qarnizonu təslim oldu. 3. İran Diviziyasının komandiri General Rəxşanı Tebriz Qarnizonunun təslim şartlarına qol çekdi. Hükumet değişti. Yeni Azerbaycan Milli Hükumeti yarandı. İlk günden başlayarak her yerde Fars dili, doğma Azerbaycan dili əvəz edildi. 1945. yıl dekabrın 20'sinde Milli Hükümetin birinci fermanı imzalandı. Bu ferman Azerbaycan'da Azerbaycan dilinin təsdiq edilmesi hakkındaydı. Nihayet halk öz ana dilinde danışma hüququnu kazandı. Nihayet gazeteler ana dilinde çap edildi. Milli Hükümet başçılarının şekilleri onların sayfalarını bezedi. Yeni Milli Hükümetin birinci iclası. Hükümet başçılığına peşəvəri seçildi. O öz demokratik əqidəsinə görə ömrünün 12 ilini Şahın zindanlarında keçirmişdi. Daxili İşlər Vəziri Doktor Cavid, Toprak Vəziri Doktor Mehtaş, Maarif Vəziri Şair Biriyə, Xalq Qoşunları Vəziri Kaviyan və Baş Vəzirin Mavini Doktor Cahan Şahlı. Hükümetin birinci tədbiri milli ordu yaratmaq oldu. Könüllülərin sayı gündən günə artırdı. Azad edilmiş xalq kazandığı hüquq və istiqlaliyyəti qorumaq için silah götürməyə tələsirdi.
savaşıp gelenler, son vuruşmalarda silah almak hukukunu kazanmış dövüşçülerdir. Onlar için bu silah mukaddes ve azizdir. İrtica bu silahlardan halk ile mübarizede istifade etmek istiyordu. İndi ise bu silahlar azatlığı, demokrasiyanı ve doğma torpağı koruyan adamların elindedir.